Qurban müəllim, salam, belə ki, hər vaxtınız xeyir necəsiz? Qurban müəllim, indi fikir versəniz, aksiyada hamısı bu Kim TV-dir, sonra hansı ki millət düşünən saytlardır da, deyək onlayn saytlardır belə. Televiziyalarda heç kəs yoxdur orada, fikir versəniz. Nə dövlət televiziyası, nə özəl televiziyalar. Yəni sizin işinizdir, amma bu Azərfreedom efirində xalqı səsləyin ki, o televiziyalar hamısını boykot eləsinlər. Şəxsən mən o Xəzər TV-di, Space-di, nə bilim, AzTV-di. Onlar hamısını bir gün mən öz televizorun daxili sisteminə siləcəm. Ki bir dəfəlik nə onları görüm, nə də ki onların xəbərlərini görüm. Bu qədər millətin dərdi var, bu qədər millətin ağrısı var, heç biri orada yoxdur. İlə televiziya kimin nəyinə lazımdır? Ancaq siz də mənə bağışlayın, prostitusiya ilə əxlaqsızlığı təbliğ edirlər. Bir gün mənim zabitmə, mənim vətəndaşım, mənim qardaşıma, mənim nə bilim, yaxınıma lom yeridirlərsə, bunlar gəlib orada millətin yanında durmurlarsa, bizim nəyimizə lazım idi televiziya? Hansı günümüzə lazımdır? Yəni, birbaşa onları boykot eləmək lazımdır. Yəni, siz böyüksüz, məsləhət sizindir, televiziya sizindir, kanal sizin, ixtiyar sizin. Mənim fikrimcə, bunlar hamısı telekanallar boykot olunmalıdır millət tərəfindən ki, bəlkə bunlar haradasa qeyrətə gələrlər, xalqın dərdindən, xalqın yaralı yerindən danışarlar.